Arap oğlum, neyse Arap. Diyan, diyan, diyan. Oy! Sus, sus, yakına gelme, yakına gelme. Sus, sus. Biraz al aldırın. Ne, niye bu lan? Konuşun biraz. Bayram. Şenliğe de geçtireyim. Burada meşale içinde kalmışsın. Sen saydın, bu saydın. Soğuk tutaklara da. O biraz soysun yürek. Ne niye onda gene biz gidelim yoksa? Yok hadi lan çatın mesela. Ben gede özrü taparım. Gede özrü olmaz. Ben vakti yoktur. Onda siz kavarsız rüzgarı sorun. Ben kurtarırım ben aldım ben bakmıyorum. Çok kalacaksınız. Gelin gelin. Meşal içine gelin. Mazar olma meşal. Ben de bakmıyorum nerede problemin nerede. Derdi nerede mi? Ben size demiştim karabalık. Ne iş olur. Hay yaptı anan seni. Çok derdik gör harada karar oldu. Azərbaycan xalqının bütün dünya azərbaycanlılarını bu bayram münasibətilə ürəkdən təbrik edirəm. Xalqımıza xoşbəxtlik, əmin-amanlıq arzu edirəm. İlimiz uğurlu gəlsin, düşərli olsun, arzularınız çin olsun, balalarımız xoşbəxt həyat yaşasın inşallah. Hər kəsə can sağlığı, təbriklər arzu edirəm. Görüşe yarın.
çekip aygız. Özünden çıkma, özünden çıkma. Senin için çiçeği ahtarım. Seven yürek var, seven yürek var, seven yürek var.
Dünya Azərbaycanlıları Həmrəylik Günü və yeni 2016-cı il münasibəti ilə bütün Azərbaycan xalqımızı, xaricdə yaşayan Azərbaycanlıları təbrik edirəm. Can sağlığı, uzun ömür, xoşbəxtlik arzulayıram. Arzu edirəm ki, bu gələn il, 2016-cı il xalqımız üçün, dövlətimiz üçün, millətimiz üçün düşərli olsun. Əsirlikdə olan torpaqlarımız azad olunsun. Bol ruzi bərəkət olsun. Hər kəsə xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun. Ötsün kədər buludu, səni gördüm tutuldu, dilim bala heyranım. Kövrək duğu ləçəyim, gülüşünü içəyim, ən ətirli çiçəyim, gülüm bala heyranım. Necə gözəlsən, bala heyranım, bir tər çiçəksən, bala heyranım. Ah, necə gözəlsən, bala heyranım, bir tər çiçəksən, bala heyranım. Gedişin daldan ağır, sensiz tənhalıq yağır, bir baxışınla çağır, gəlin bala ceyranım. Gedişin daldan ağır, sensiz tənhalıq yağır, bir baxışınla çağır, gəlin bala ceyranım. Ah, necə gözəlsən, bala ceyranım, bir tər çiçəksən, bala ceyranım. Necə gözəlsən, bala ceyranım, bir tər çiçəksən, bala ceyranım.
yaksan bu teni, ateş eşkin biteni. Yandırsan yakar seni, külüm baladeylanı. Üstün beraber yaz, senin içe bahar yaz. Seslemekten yorulmaz, dilim baladeylanım. Nece güzelsen baladeylanım. Bir ter çiçeğisen baladeylanım. Ah nece güzelsen baladeylanım. Bir ter çiçeğisen baladeylanım. Gedişin dağdan ağır, sen sitem halık yağır. Bir bakışınla çağır, gelin baladeylanım. Gedişin dağdan ağır, sen sitem halık yağır. Bir bakışınla çağır, gelin baladeylanım. Nece güzelsen baladeylanım. Bir ter çiçeğisen baladeylanım. Ah nece güzelsen baladeylanım. Bir ter çiçeğisen baladeylanım. Gelin bala ceyranım, gedişin dağdan ağır. Sensiz tenhalık yağır, bir bakışınla çağır. Gelin bala ceyranım, ah nece güzelsen bala ceyranım. Bir ter çiçeğisen bala ceyranım. Ah nece güzelsen bala ceyranım. Bir ter çiçeğisen bala ceyranım. Nece güzelsen bala ceylanım. Bir ter çiçeğisen bala ceylanım. Bayramın ikinci günü. Seher saat 9'da Garadamı Pingu'yla birlikte hediye getirecek. Saat 11'den başlayarak saat 20'de evde tek kalanları darıxmağa koymayacağız. Qarətçilərin bütün planlarını alt üst edən balaca qəhrəmanlar regionun efirində evde tek olacak. 21'də müəmmalı yubiley telekomediyası ilə əhvalınız 1'e 100 artacak. 23'dən başlayarak Marşolda Liam Neeson ve Ed Harris'in iştirakıyla gecə təqibi action filmi. Gecə saat 1'də əyləncə və maraq dolu sonuncu məzuniyyət filmini izləyə bilərsiniz. Şaxta baba gələndə deyirlər, vay naxtışman, vay naxtışman, hardasan bu vaxtda can? Gəl gəlişinlə bitsin sənsizlik, həsrətdən daha təsirli. Sevda göstər get, amma göstər get. Birinci dəfədir insanla qarşılaşıram ki, plovun ancaq düyüsünə üstünlük verir. Təsəvvür eləyin, gəlirlər deyirlər ki, Hoqmanayın mübarək. Gəncə şəhərində Maradonanın dostu tapıldı. Hərdən bir birlikdə otururlar, bayramları, yeni ili birlikdə qeyd eləyirlər. Eləmi? Şaxta baba uzaqda, yurdum uzaq, xoş gəlir. Dünyamıza yeni il gəlir. Yeni il və 31 dekabr Dünya Azərbaycanlılarının həmrəli gününə həsr olunan bayram konserti Region TV-də. Nəsə olmasa deyim, görüm kimi öldürmüşəm. Necə olub bu məsələ? Nədə 10 bölmədə aydınlaşıram. O sənin arvadın deyil. Olmaq da istəmir. Fikrin dəyişib.
güneşin neze olur ki ben bunu görmemişim. Öyle mi desem bugün kalmışım? Aslında sağındırmalıydım. Ama öldürmeyeceğim. Bebel Aline. Gün ertesinde olanlar. Günden sonra yaşananlar. Biz, siz ve expertlerin iştirakiyle. Günün ardınca akşam saat 11'de. Hafta içi 5 gün. Region TV'de müzakere olacak. Onlar Milad'ı hiç sevmirler. Bu il Milad'ı qeyd eləməyəcək. Bu il nə Milad, nə də başqa heç nə olmayacaq. Küçünar, hədiyələr, qonaqlar və s. Milatlarımız mübarək. Təsadüflər onlara yeni ili sevdirməlidir. Nə olub? Makaronu yıqdar. Makaronu şimdi bitirdim, amma səninlə hələ yox. 10 günlük lüks oteldə istirahat, komfort gəmi. Nora, Nora, maşın saxla, maşın saxla. Bu Miladı onlar heç vaxt unuda bilməyəcəklər. Bəxti gətirməzlərlə Milad. Bugün saat 6'da. Baxaq görək bu Miladda Santa sənin üçün nə gətirib bizdi. Ay səni. Bütün adamlarımı oğlun dalınca yollayacağım. Qatil və onun keçmiş bossu ilə olan qarşı durması. Bir qədər əvvəl oğlunu öldürdüm şu. Mike'la ateş açacağım. Hesablaşmaq üçün bir gecə. Cinderella Man, Cinderella Man, Cinderella Man. Gecə təqibi filmi, yanvarın 1-i, saat 23-də. Qarşıdan gələn 2016-cı ildə bütün dünya xalqlarına əvvəlcə can sağlığı arzulayıram. 31 dekabr Azərbaycan xalqının, dünya Azərbaycanlılarının həmrəylik günüdür. Dünyanın hər hansı bir nöqtəsində olan Azərbaycanlıları Azərbaycan uğrunda birliyə çağırıram. Bütün xalqlara firavanlıq, xoş gün arzulayıram. Səhərdən axşamacan bu otdan, ələfdən, yeməkdən təngə cazana gəldim. Bir şey pişir, yeydir, ha? Nə pişirim? O bilirsən. Ördəkdən, doğuşandan götürdüm, mən pişirim. Azar var. O uzat qalıb ki, vaxt var idi, mən o verirdim. Ha? Gedirdim orada, pələngdən, nərim orada, uzatdan vururdum, getirirdim. Ha? İndi yoxdur da, izah. Ha? İndi mən əyini. Necə anlayacaqsan? Mənə oğudur. Acından öldüyüsə ərdən, mənə bunu. Hala, yeni ildə gəlir ücə. Bilmirəm, yeni ildə nə edir? Mənə də deyiblər, meymun vur getir. Meymun var buralarda. Yoxdur. Ha, yoxdur da. Ha, vaxt var idi, var idi. İndi meymun yoxdur. Ha, əvvəl şir var idi, pələng var idi. Tüfəkdə qalıb orada, pas atım. Səhərdən axşamacan oradadır. Ver onu, heç olmasa təmizliyim, zad edim, gedim ova. Ha. Yavaş, yavaş, müqayyət ol. Müqayyət ol. Ha. Al. Yəni bir baxın görüm. Nədir bu? Hə? Maşallah. İşləyir? Hə, işləyir. Pas atıb, amma yaxçıdır. Evdə, gözlə qularda ol. Mən gedim, durum ova. Yaxşı. Bəlkə bir pələngdən, şirdən, dovşandan bulub getirdim. Darıxma, kişi, darıxma. Hə? Taparsan, memur taparsan. Hə, bunu da götürüm. Sən də bax gör, axşama bir şey fikirləşkinə. Ya Allah! Yaxşı, yaxşı. İnşallah taparsan. Arvad, buna bax, Dito, Arvad, evdən eşikdən müğayyət ol, mən gedirəm. Yaxşı, sağ salamat qaydın, ay kişi, o buna uğurlu olsun. Sağ ol, sağ ol, sağ ol. Boşda gitmə, ha? Əli, boş gəlməyəcək, ha? Bütün xalqımızı gözəl həmrəylik günü bayramı və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Hamınıza bolluca ruzi bərəkət və can sağlığı arzulayıram. Bayramınız mübarək.
canım oy. Ben öşer derim sen mi canım oy. Seri sudan içme sen mi canım oy. Dağ var duman var halim yaman ol. Ben yar görmezsem halim yaman olar. Halim yaman olar. Ay ay ben yar görmezsem halim yaman olar. Canım oy, bulaş teli hör mü sen mi canım oy, al yanağı öp mü sen mi canım oy, dağlar duman olar, halim yaman olar, ben yarı görmezsem halim yaman olar, halim yaman olar, vay vay ben yarı görmezsem halim yaman olar. Canım oy, seri sudan içme sen mi canım oy, ben öşer der mi sen mi canım oy, dağlar duman olar, halim yaman olar, ben yar görmezsem halim yaman olar, halim yaman olar, ay ay ben yar görmezsem halim yaman olar, halim yaman olar. Bəs bizim tədbirə gələcək dostlarımız, qonaqlarımız harada qaldı? İnanırsan Lamiyə, mən də artıq onlar haqqında düşünürəm və çox səbirsizliklə onları gözləyirəm. Artıq tədbirimiz bir neçə saatdır başlayıb, onlardan elə bir xəbər yoxdur. Bəlkə bir zəng eləyəsən. Olsa da insan. Yaxşıdır yarım çıx papaqçılıqdan. Ay sağ ol, ay sağ ol. De görüm bu kəlam kimindi? Ha? Ay bəd heybət, sən lap dəhşətsən e. Bunu bilməyə nə var? Nizami Gəncəvinindir də. Hə də, bunu burada hər kəs bilir. İndi nə tapşırıq verək bunlara? Orada bilməyə nə var? Nizami Gəncəvinin xəmsəsin gətirsinlər bura. Sən gedirsən, xəmsə kitabını tapıb gətirirsən. Yoldaşlarını xilas etmək istəyirsən. Ona görə də ki... Nə badə? Qaçmaq kim olsun? Bir dayan görüm, ay qız əfsanə, qoyma məni sən, yalnız əfsanə. Bir dayan görüm, ay qız əfsanə, qoyma məni sən, yalnız əfsanə.
hoş geldiniz. Mən bizim meşədə yoldaşlarımı və teybətlər əsir götürüblər. Onların bizə bir şərti var. Şərti oldu ki, onlar məndən Nizami Gəncəvinin xəmsəsini istəyirlər. Əgər sizin kitabxanada varsa, onu mənə verin, kömək eləyin mənə. Verin mi indi? Kömək eləyin. Yoxsa bizi yenil çəkdəşim, qalmayacaq. Kömək eləyin. Nizaminin kitabı olmayan kitabxana olar mı? Gəl bura, kömək eləyin sizə. Hə, bizə bu kitab lazımdır. Çox sağ olun. Sağ olun. Gezin, gezin uşaqlar, xilas eləyir. Gez. Hazırdı. Yetirdi.
Yok! Bu bizim Elifba değil! Ay müşük deyirəm, uşaqları axtarıram, gəlib çıxmadılar. Mən də elə düşünürəm şəhərinə, çünki onlar heç vaxt bu qədər gecikməzdilər. Yəqin burada nəsə bir sirli hadisə var. Ola bilər.
Qranata zavodunun Belly Volk araqları. Keyfiyyətdə rəqib tanımır. Dekabrın son günü bize tuttu üzünü, deyip ürek sözünü, yeni il geldi, yeni il geldi. Çoxlu çoxlu bar ilə, qış ilə, bahar ilə, yeni il gəldi, yeni il gəldi. Dünyanı gəzib, gördüklərindən zövq almağa çalışarsan. İçindəki narahatlıq yalnız bir məkanda səngiyər, doğulduğun yerdə. Çünki sən öz kəndində daha dəyərlisən. Kəndinə dön. Vaxt itirmədən gəlin, ilin sonuna da yollan işlərimizi müzakirə eləyək. 8 il keçməsinə baxmayaraq, Scott Kelvin hələ də Santa Claus olmaqda həvəslidir. İnan olmazdı. Bəlkə yaxşı çəlinək. Sən demə, möcüzələrində problemi ola bilərmiş. İrəli! Bir bax. Santa Claus 2, yanvarın 2-si, saat 12.45-də. Mən də arzu edirəm ki, 2016-cı ilimiz xeyirli gəlsin, ruzi bərəkətli olsun. Azərbaycanımız həmişə ruzi bərəkətli, toylu, şənlikli bayramlarla bəzədilsin. Millətimiz həmişə firavən yaşasın. Bu qədər də olmaz da. Buraxın da bizi. Bunlara. Nə tapşıraq? Yenə də tapşırıq. Bəli, bəli. Bunlar bizi buraxan deyirlər. Görəsən, nə tapşırıq verəcəklər? İndi mən... İstəyirəm gedim meşədən bir ovuc qar gətirsinlər. Qar? Bəli, qar. Necə gətirək, qar əriyəcə bura gələnək. Ay uşaqlar, tapşırıq veriblərsə eləməli, indi aramızdan kim getsin qar dalıcaq? Bəlkə bəylərdən biri getsin. Elnur, gedə bilərsən. Gedərəm. Heç olmasa əllərimi açın da mənim əllərim bağlara gedin. Ay. Gündə bəs. Nə badə aradan çıxasan, eşitdin?
Uşaqlar, bugün bayram axşamıdır. Mən düşünürdüm ki, burada mən çox adamlar görürüm. Mən müğənniləri görürəm, nə aparıcıları görürəm, nə əməkdaşları görürəm. Haradadır bunlar bəs? Biz də elə onları gözləyirik. Harada olsa gəlib çatarlar. Yəni, mən bayaqdan baxıram, düzdür, tanıdığım uşaqlar var, amma aparıcıları görmürəm. Ona görə bir sual elədim ki, görüm bunlar, bəlkə mən gecikmişəm. Səhəd, mən dostlarımız gələnə qədər bəlkə mahnı ifa eləyəsiz.